Göndərildikləri cəmiyyətlər üçün böyük lütf olan elçilər, insanlara doğru yolu göstərmiş, onların qaranlıqlardan aydınlığa çıxmalarına səbəb olmuşdular. Bütün kainatı yoxdan yaradan Rəbbimizin əmrlərini insanlara təbliğ etmişdilər. Rəbbimiz bəzən elçilərini inkar edənlərin və müşriklərin hilələrindən qorumaq, bəzən də insanların iman gətirməsinə vasitə olması üçün bir çox peyğəmbərlərinə möcüzələr bəxş etmişdir. Məsələn, Həzrəti İbrahim əleyhissalamı odatmaq istəyən Allahı inkar edənlərin hilələri Rəbbimizin odun Həzrəti İbrahimə qarşı sərin olmasını əmr etməsi ilə pozulmuşdur. Musa əleyhissalamın əlindəki əsası Fironun sehirbazlarının etdiklərini udan əcdahaya dönüb, sonra əvvəlki vəziyyətinə qayıtmışdır. Həmçinin Həzrəti Musa əleyhissalam əsası ilə qırmızı dənizə vurmuş, dəniz yarılmış və İsrail oğulları buradan keçərək Fironun zülmündən xilas olmuşdurlar. Həzrəti İsa əleyhissalam Allahın icazəsi ilə ölüləri diriltmiş, xəstələrə toxunaraq onları yaxşılaşdırmışdır. Quran ayələrində bunlardan başqa bir çox möcüzədən də xəbər verilir. Rəbbimizin böyük neyməti olan bu möcüzələr insanlara təsir etmiş, möminlərin hidayətlərini və şövqlərini daha da artırmış, bir çox insanın imana gəlməsinə səbəb olmuşdur. Allahın üstün əxlaqı, hər bir davranışı və sözü ilə insanlara nümunə göndərdiyi müqəddəs Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də Allahın izni ilə həyatı boyu insanlara bir çox möcüzə göstərmişdir. Sevimli Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin Quran ayələrində və hədislərdə xəbər verilən bir çox möcüzələri vardır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm İslam əxlaqını ən hikmətli şəkildə təbliğ edərək uşaqlarını diri-diri bastıran qövmün Allahın izni ilə hər kəsə qarşı mərhəmətli və şəfqətli insanlara çevrilməsinə səbəb olmuşdur. Həmçinin əlləri ilə hazırladıqları bütlərə sitayiş edən kütlə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sayəsində tövhid inancına qovuşmuşdur. İnsanlara hidayət rəhbəri kimi onun təbliğ etdiyi Quran ayələri mədəniyyətdən uzaq olan bədəviləri yüksək mədəniyyətə çatdırmışdır. Onların hər biri Allahın Peyğəmbərimiz sallallahu aleyhi və səlləm vasitəsilə göndərdiyi möcüzələrdir. 23 il fiziki mənada mübarizə aparmasına, çətin döyüşlərdə iştirak etməsinə, qarşısında inkar edənlərin ən azğın və qəzəbli insanlarının olmasına, həmişə ön cərgələrdə mübarizə aparmasına baxmayaraq, ona heç nə olmaması və öldürülə bilməməsi də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin möcüzələrindəndir. Əziz Peyğəmbərimiz, Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin möcüzələri bütün müsəlmanlar üçün böyük müjdə, Allahdan yardım və lütfdür. Bu möcüzələr iman gətirənlərin imanlarını daha da gücləndirəcək, Allahın Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə nazil etdiyi müqəddəs kitabı olan Qurani kərimə daha böyük şövqə sarılmalarına səbəb olacaq dəlildir.
İslami və tarixi mənbələrə əsasən əziz peyğəmbərimiz Həzrət Məhəmməd sallallahu əleyhi və səlləm 40 yaşında peyğəmbərliklə şərəfləndirilmişdir. Lakin peyğəmbərimiz sallallahu əleyhi və səlləm vəhy almağa başlamamışdan əvvəl də bir çox möcüzəli hadisələr baş vermişdir. Bu möcüzələrdən biri peyğəmbərimizin gecələri gördüyü yuxuların olduğu kimi baş verməsidir. Hədislərdə bildirildiyinə görə doğru, sadiq yuxular təxminən 6 ay davam etmişdir. Böyük İslam alimi İmam Suyuti bu yuxuları belə qeyd edir. Rəsulullah sallallahu əleyhi və səlləmə nazil edilən vəhyin başlanğıcı gördüyü sadiq yuxu şəklində olmuşdur. Gördüyü hər yuxu səhərin işığı kimi doğru çıxırdı. Peyğəmbərlik məqamı ilə şərəfləndirilməmişdən əvvəl 6 ay ərzində gördüyü yuxuların doğru çıxması Əziz Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin Allah dərgahında seçilmiş şəxs olmasının dəlillərindən biridir. İslam alimləri bu vəziyyəti Allahın insanlara göndərdiyi sonuncu Peyğəmbərini bu böyük vəzifəyə yuxusunda hazırlanması kimi şərh edirlər. Bu, doğru, yəni sadiq yuxulardan sonra Həzrəti Peyğəmbərimiz Allahdan aldığı ilk vəhlə bütün insanlara doğru yol göstərməyə başlamışdır. Hədislərdə bildirildiyinə görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm 40 yaşına gəldiyi zaman tez-tez Məkkədən 12 kilometr uzaqlıqdakı məsafədə yerləşən Nur dağındakı Hira mağarasına gedir, orada tək-tənha qalırdı. Hira mağarasına çəkilməsinin 3-cü ilinin Ramazan ayında Rəbbimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləmə Peyğəmbərlik vəzifəsini verdi. Cəbrail Allahın izni ilə Peyğəmbərimizə göründü və ona Qurandan bəzi ayələri çatdırdı. Quranda bu hadisə belə xəbər verilir. Şübhəsiz ki, bu Quran aləmlərin Rəbbi tərəfindən nazil edilmişdir. Onu Ruhul Əmin indirdi. Xəbərdar edənlərdən olasan deyə sənin qəlbinə nazil etdi. Başqa ayədə isə Allah Peyğəmbərə Quranı əzbərlədəcəyini bildirir. Biz sənə oxudacağıq və sən də unutmayacaqsan. Quranın bütün ayələrini bu şəkildə öyrənməsi Rəbbimizin Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə bəxş etdiyi möcüzələrindən biridir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm böyük iradə ilə dünyasını dəyişənə kimi insanları Allaha və onun yoluna dəvət etmişdir. Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin ən böyük möcüzəsi Quran-ı Kərimdir. Allah bundan 14 əsr əvvəl insanlara yol göstərəcək Quranı nazil etmiş, bütün bəşəriyyəti ona tabi olaraq xilas olmağa dəvət etmişdir. Quranın ədəbi dilinin mükəmməl olması, bənzəri olmayan üslub xüsusiyyətləri və əhatə etdikləri üstün hikmət də onun Allahın sözü olduğunun qəti dəlillərindəndir. O dövrdə Ərəbistanda şeir və ədəbiyyat çox inkişaf etmişdi. Xalqın arasında şairlər və ərəb dilini çox yaxşı bilən insanlar var idi. Qəbilənin ədibi, yəni ən yaxşı natiqi, onlara görə ən böyük milli qəhrəman hesab edilirdi. Ədəbiyyata verdikləri əhəmiyyətə görə Muallaqatu Səb'a, yəni 7 aslı adı ilə 7 ədibin 7 qəstəsini qızıl hərflərlə yazıb Kəbənin divarına asırdılar. Bəzisi də panayır kimi böyük insanların ən çox yığışdıqları yerlərdə onlara bu sahədə öz məharətlərini göstərirdilər. Bədəvə adlanan səhralıqda yaşayan insanlar da şəhərdəki şairlər dərəcəsində şeirlər oxuyur və çıxışlar edirdilər. Oxuduqları şeir və çıxışlarla insanlara təsir edə bilirdilər.
Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ərəblərin ədəbi yönündən dildən çox gözəl istifadə edən natiqlərinə, ən məşhur şairlərinə qarşı Quranla ən hikmətli cavabları vermiş, tək başına bir çox ədibə qarşı Rəbbimizin rəhməti ilə üstün gəlmişdir. Şübhəsiz ki, bu, Rəbbimizin Quranda əks etdirdiyi misilsiz ədəbi gözəllikdən, hikmətdən, təsirli olmaqdan irəli gəlir. Bu Quran çox möhtərəm bir elçinin sözüdür. O, şair sözü deyildir. Nə az inanırsınız? O, kahin sözdə deyildir. Nə az düşünürsünüz? O, aləmlərin Rəbbi tərəfindən nazil edilmişdir. Quranın bu xüsusiyyətləri ilə yanaşı, Allahın kəlamı olduğunu təsdiq edən bir çox möcüzəli xüsusiyyəti də vardır. Bu xüsusiyyətlərindən biri, yalnız 20-ci və 21-ci əsr texnologiyası ilə nail olduğumuz bəzi elmi həqiqətlərin təxminən 1400 il əvvəl Quranda bildirilməsidir. Quranın müxtəlif ayələrində olduqca əsaslı və hikmətli ifadə tərzi ilə çatdırılan bəzi elmi həqiqətlər son əsrin texnologiyası ilə kəşf edilmişdir. Quranın nazil edildiyi dövrdə elmi şəkildə araşdırılaraq əldə edilməsi mümkün olmayan bu məlumatlar insanlara Quranın Allahın sözü olduğunu bir daha isbat edir. Quranın nazil edildiyi 7-ci əsrdə ərəb cəmiyyəti elmi mövzular haqqında saysız-hesabsız xurafat və batil inanclara malik idilər. Kainatı və təbiəti tədqiq edəcək texnologiyaya malik olmayan ərəblər nəsildən nəslə ötürülən əfsanələrə inanırdılar. İnsanların astronomiya, fizika və ya biologiya haqqında çox az bilikləri olduğu bu dövrdə nazil edilən Quran, kainatın yaradılışından insanın formalaşmasına, atmosferin quruluşundan yer üzündəki nizamlara qədər bir çox mövzuda əhəmiyyətli məlumatları əhatə edir. Bu biliklərin nə dərəcədə möcüzəli olduğu yaxın zamanda olacaq elmi kəşflərlə daha aydın müşahidə ediləcəkdir. Quranın ən əhəmiyyətli xüsusiyyətlərindən biri də dövrümüzə qədər heç bir dəyişikliyə məruz qalmadan Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə vəhiy edildiyi kimi bizə gəlib çatmasıdır. Allah bu həqiqəti Quranda belə bildirir. Şübhəsiz ki, Quranı biz nazil etdik və sözsüz ki, biz də onu qoruyub saxlayacağıq. Qurandan əvvəlki haqq kitabların əsilləri qorunmamış, təhrif edilmişlər. Bu kitablara insanlar tərəfindən bəzi əlavələr edilmiş, bəzi bölümləri dəyişdirilmiş və ya tamamilə çıxarılmışdır. Quran nazil ediləndə isə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə hər vəhy gəldiyi vaxt ayələr Rəbbimizin möcüzəsi olaraq onu əzbərlədilmişdir. Allah Rəsulu sallallahu aleyhi və səlləm sonradan dərhal səhabələr arasından vəhy katibləri adlı möhtərəm şəxslərə Quran ayələrini yazdırmışdır. Beləliklə, Quran yazılı şəkildə qorunmuşdur. Həzrət Əbu Bəkir zamanında Quran bir nüsxə hazırlanmış, Həzrət Osmanın dövründə isə Quran nüsxələri çoxaldılaraq əhəmiyyətli İslam mərkəzlərinə göndərilmişdir. Quran
insanlara hidayət səbəbi olacaq bütün hadisələri əhatə edən, nəyə görə yaradıldığını xatırladan, keçmiş və gələcəyə aid heç bir insan və ya cinin bilməyəcəyi bilikləri verən, içində bildirilən sayların, tarixlərin hamısı doğru olan uca Allahın vəhyidir və bənzəri olmayan ədəbi zənginliyə malikdir. Quranın möcüzəsi o qədər böyükdür ki, Allah Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə Qurana qulaq asmayanlara və təkəbbürlük göstərənlərə belə deməsini əmr etmişdir. De, əgər insanlar və cinlər bir yerə yığışıb, bu Qurana bənzər bir şey gətirmək üçün bir-birinə kömək etsələr, yenə də ona bənzərini gətirə bilməzlər. Biz bu Quranda insanlar üçün hər cür məsəl çəkib onlara izah etdik. Lakin onların əksəriyyəti inkardan başqa bir şeyə razı olmadılar. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin gözəl əxlaqı heç bir insanın inkar da etməyəcəyi, ehtinasız yanaşmayacağı qədər üstündür. Bu müqəddəs insan tam olaraq Quranda bildirilən Allahın bəyəndiyi üstün əxlaqa malikdir. Bütün aləmlərə nümunə və rəhbərdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm İslam dinini ən mükəmməl şəkildə təbliğ etmiş və bu işdə möhkəm iradə nümayiş etdirmiş, ona böyük əziyyətləri edilməsinə, din əxlaqını təbliğ etmək işindən imtina etməsinin əvəzində böyük imkanlar vəd edilməsinə baxmayaraq təşrif edilənlərin heç birini qəbul etməmişdir. Allahın razılığını, İslamın və müsəlmanların mənfəətini iradəsi nəticəsində daim üstün tutmuşdur. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm həyatı boyu insanlara doğru yolda rəhbər olmuş, sahabələri tərbiyələndirmiş, müşriklərlə də daim danışaraq onları doğru yola yönəltmək üçün mübarizə aparmışdır. Allah Rəsulu sallallahu aleyhi və səlləm təlimi nəticəsində səhra şəraitində yaşayan, cahiliyyə əxlaqına malik olan insanlar imanın nuru ilə təmiz, gözəl əxlaqlı insanlar olmuşdular. Bu, böyük bir möcüzədir. Həzrət Əlinin nəvələrindən biri olan İbrahim bin Muhammed, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən danışarkən bunları bildirmişdir. Babam Həzrət Əli, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm haqqında bəhs edərkən onu belə təsvir edirdi. O, insanların ən cömərdi, ən düz danışanı, ən mülayim əxlaqlısı, və ən dost canlısı idi. Onu bir anlıq görənlər, onun heybəti qarşısında çox şiddətlə həyəcanlanır, üstünlüklərini bilərək söhbətində olanlar isə onu hamıdan çox sevirdilər. Onun üstünlüklərini və gözəlliklərini danışmağa çalışan adam, mən istər ondan əvvəl, istərsə də ondan sonra onun kimi bir şəxs görməmişəm deyərək, ondan bəhs edərək acizliyini etiraf edirdi. Allahın xeyir duası, onun üzərinə olsun. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm təbliğə başlamazdan əvvəl də hələ çox gənc yaşlarından etibarən etibarlı olması ilə məşhur idi. Rəsulullah sallallahu aleyhi və səlləm yaşadığı cəmiyyət içində Əl-Əmin, yəni güvənilən adı ilə tanınmış, dürüstlüyünü hamı təsdiq etmişdir. Yaşadığı cəmiyyətdə insanlar ona hər şeyi əmanət edəcək qədər güvənmiş, bir çox məsələnin həllində onu hakim seçmişdilər. Onun əxlaqını, ədalətini, haqlı olduğunu həmişə etiraf etmişdilər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm çox ağıllı, uzaq görən, bəsirətli insan olduğuna görə onun bütün bu üstün xüsusiyyətləri hər insanın diqqətini cəlb etmişdir. Vicdanının səsinə qulaq asaraq onunla danışan, onun söhbətində iştirak edənlər onda olan qeyri-adiliyi dərk etmiş,
peyğəmbərliyi ilə bağlı bir çox açıq dəlilləri görmüşdülər. Onun ətrafındakıları dinə bağlayan və qəlblərini imana isindirən insan sevgisi, dərin düşüncəsi və şəfqəti bütün müsəlmanların diqqətlə yanaşacaqları əxlaq üstünlüyüdür. Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləm Tövrat və İncildə də gələcəyi bildirilən ümmi, yəni oxumağı yazmağı bilməyən peyğəmbərdir. Allah Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə Quranı vəhş etdiyi zaman o nə oxumağı bilirdi, nə də yazmağı. Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin bu xüsusiyyəti onun peyğəmbərliyinin ən əhəmiyyətli dəlillərindən biridir. Bir ayədə belə buyurulur. Sən bundan əvvəl nə bir kitab oxumusan, nə də onu əlinlə yazmısan. Əgər belə olsaydı, onda batilə uyanlar onun barəsində şək şübhəyə düşərdilər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Tövrat və İncili oxumadığı halda bu kitablardakı hökmləri, deyilənləri bilirdi. O, əvvəlki topluluqların tarixinə də bələd idi. Əlbəttə bu, Allahın vəhyi xaricində əslə mümkün olmayan vəziyyət idi. Quranda keçmişdəki bütün ilahi kitabların əsas mövzuları, keçmiş peyğəmbərlərin hekayətləri, dinlər və bunların gətirdiyi inanclar, qədim tarix, incəsənət və mədəniyyət, iqtisadiyyat, siyasət və əxlaq mövzusunda bilik xəzinələri mövcuddur. Halbuki Həzrəti Muhammed sallallahu aleyhi və səlləmə peyğəmbərlik vəzifəsi verilməmişdən əvvəl bunlardan tamamilə xəbəri yox idi. Onu tanıyanlar əvvəldən belə elmi bilmədiyini çox yaxşı bilirdilər. Ümmi olmasına baxmayaraq, belə bir kitabla iman gətirməyənlərin qarşısına çıxması peyğəmbərliyinin ən böyük dəlilidir. Hər hansı məktəbdə təhsil almadığı halda, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin malik olduğu elm və danışdıqları bu mübarək insanın möcüzəli cəhətlərindən yalnız biridir. Allah bir ayədə belə buyurur. Ey insanlar! Mən Allahın sizin hamınıza göndərilmiş peyğəmbəriyəm. Göylərin və yerin hökmü onundur. Ondan başqa heç bir tanrı yoxdur. O dirildir və öldürür. Buna görə də Allah, eləcə də onun Allaha və Allahın sözlərinə inanan və ümmi peyğəmbər olan rəsuluna iman gətirin və ona tabi olun ki, doğru yolu tapa biləsiniz. Quranda kitab əhli olaraq bildirilən yəhudi və xristiyanlar bəzi təhrif edilmiş inanc və adətlərinə sahib olmaqla yanaşı, Allah dərgahından nazil edilmiş olan haqq dinə tabi olan insanlardır. Allah, Quran-ı Kərimin başqa ilahi kitabları təsdiq edici, sonuncu doğru kitab olaraq nazil etdiyini bildirmişdir. Sizin əlinizdəkini təsdiqləyici kimi göndərdiyimə iman gətirin. Onu inkar edənlərin əvvəlincisi siz olmayın. Mənim ayələrimi ucuz qiymətə dəyişməyin və ancaq məndən qorxun.
Tövratda gələcəyi bildirilən ümmi peyğəmbərin xüsusiyyətlərini bilən Yahudi alimləri, eləcə də xristiyanlar Həzrəti Muhammed sallallahu aleyhi ve sellemi dərhal tanımışdılar. Quranda da kitab əhlinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellemi uşaqlarını tanıdıqları kimi tanıyacaqları, aralarından bəzilərinin buna baxmayaraq inkar edəcəkləri və ona inanmayanların qəzəbə düçar olacaqları bildirilir. Kitab verilmiş şəxslər onu öz övladlarını tanıdıqları kimi tanıyırlar. Özlərinə zərər edənlər əlbəttə iman gətirməyənlərdir. Oxumağı, yazmağı bilməyən Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin İsrail oğulları ilə bağlı biliklərdən xəbərdar olması şübhəsiz ki, Rəbbimizin bunu ona bildirməsi ilə mümkün olmuşdur. Bu ayələri onlara oxuduğu zaman Yahudi elm adamları da Peyğəmbərimizin gözlənilən müqəddəs elçi olduğunu görmüşdülər. Onun Allahın elçisi olduğuna və həqiqətləri dediyinə kitab əhli də şahid olmuşdur. Aydın olduğu kimi, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin gəlməsinin və xüsusiyyətlərinin kitab əhlinin müqəddəs kitablarında bildirilməsi də alimlərin ən üstünü olan bu müqəddəs şəxsin möcüzələrindən biridir. Gördüklərini vicdanla qiymətləndirən sağlam düşüncəli kitab əhlindən olanlar bu açıq həqiqəti təsdiq etmişdir. O kəslər ki, əllərindəki Tövratda və İncildə gələcəyinin yazıldığını gördükləri ümmi Peyğəmbərə tabi olurlar. O Peyğəmbər onlara yaxşı işlər görməyi buyurar, pis işləri qadağan edər, təmiz nemətləri halal, təmiz olmayan şeyləri haram edər. Onların ağır yükünü yüngülləşdirər və üstlərindəki buxovları açar. Ona iman gətirən, yardım göstərən və onun ardınca gedənlər məhz onlar nicat tapanlardır. Miraç hadisəsi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin böyük möcüzələrindən biridir. Quranda Allah Rəsulü Həzrəti Muhammed sallallahu aleyhi və səlləm möcüzəli şəkildə Məscudul Aqsaya getdiyi gecə səfəri xəbər verilir. İsra surəsinin ilk ayəsində Uca Allah əziz Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin möcüzəli səfərindən belə bəhs edir. Bəzi ayələrimizi göstərmək üçün bəndəsini bir gecə Məscudül Hərəmdən ətrafının bərəkətləndirdiyimiz Məscudül Aqsaya aparan Allah pək və müqəddəsdir. O doğrudan da işdəndir, görəndir. Əqsa sözünün ərəb dilindəki mənası uzaq, ən uzaq deməkdir. Məscudül Hərəm Məkkədə, Məscudül Əqsa isə Qudüsdədir. Bu iki yer arasındakı məsafə təxminən 1235 kilometrdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm həmin möcüzə baş verdiyi zaman Məkkədə olmuşdur. O Məkkədən Qudüsdəki Məscudül Aqsaya aparılmışdır. Hədislərdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin Miraç əsnasında gördükləri ilə bağlı çox təfsilatlı məlumatlar bildirilir. Onun Miraç zamanı
digər peyğəmbərlərlə görüşdüyü, cənnəti və cəhənnəmi gördüyü də xəbər verilir. Verilən məlumatlara görə, Peyğəmbərimizin Meyraca yüksəlməsi Qudüsdəki Məsdül Aqsanın olduğu bölgədə baş vermişdir. Bu səbəbdən buradakı Qubbətü Səhra, qaya üzərində hazırlanan yer mənasına gəlir. Qubbətü Səhranın içində aslı halda dayanan daş mənasında Həcərül Müəlləq daşı vardır. Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmin üzərindən Miraca yüksəldiyi kimi qəbul edilən qaya buradadır. Qayanın daxili hissəsi boşdur. Buna görə də qayanın kəsiminə baxıldıqda havadan açılmış görünüşünə malikdir. Həmçinin Həcərül Müəlləq kimi adlandırılır. İslam mənbələrində olan məlumatlara görə Miraç möcüzəsi müşriklər və iman gətirməyənlər tərəfindən ağılsızlıqları səbəbilə şübhə ilə qarşılanmışdır. İman gətirməyənlər Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin doğru dediyinə inanmayıb qarşı çıxdıqları üçün hadisənin həqiqət olub olmadığını araşdırmışdılar. Rəbbimiz Allahı inkar edənləri və müşrikləri bu çirkin davranışlarına görə bir daha alçaltmış, lağ etdikləri öz əleyhlərinə çevrilmişdir. Hədisdə bu hadisə belə bildirilir. Dedilər ki, bizə Məsudul Əqsanın necə olduğunu deyə bilərsənmi? Çünki aralarından bəziləri o bölgəyə gedib Məsudul Əqsanı görmüşdülər. Rəsulullah belə buyurur. Məsciddən danışmağa başladım. Bəzi yerlərinə deyərkən şübhələndim. Bundan sonra Məsudul Əqsa gətirilərək Akab və ya Ukeylin evinin qarşısına qoyuldu. Mən də ona baxaraq danışmağa başladım. Rəsulullahın danışmasından sonra orada olanlar belə dedilər. Allaha and olsun ki, məscid haqqında dedikləri doğrudur. Əvvəllər Məsdül Əqsanın olduğu bölgəyə həyatı boyu getməmiş Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin müşriklərin suallarına qüsursuz cavab verməsi Rəbbimizin böyük möcüzəsi və rəhmətidir. Bu möcüzə ilə iman gətirənlərin şövqləri, həyəcanları və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə olan bağlılıqları iki qat qüvvətlənmişdir. Miraç mövzusu ilə bağlı Quranda qeyd olunanlardan biri də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin Sidratul Müntəhəyə yüksəlməsidir. Bu yaradılmışların biliklərinin sonu olan, bundan yüksəyi olmayan son hədd deməkdir. Nəcm surəsində bu möcüzə belə bildirilir. And olsun ki, başqa bir dəfə də görmüşdü. Sidratul Müntəhanın yanında. Məva cənnəti onun yanındadır. O zaman sidrəni nələr bürümüşdü, nələr. Göz nə yayındı, nə də uzağa getdi. And olsun ki, o Rəbbinin ən böyük qüdrət nişanələrindən bir qismini gördü. Aydın olduğu kimi Meyraç hadisəsi, Uca Allahın Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləmə bəxş etdiyi çox böyük möcüzəsidir. Bu, Rəbbimizin Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə iman gətirməyənlər qarşısında verdiyi üstün dəlildir. Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin möcüzələrindən biri də ayın yarılması hadisəsidir. Allah bu qeyri-adi hadisəni Quranda bildirmiş, bu böyük möcüzə ilə bağlı bir çox hədis dövrümüzə qədər gəlib çatmışdır. Qəmər surəsində belə bildirilir. O saat yaxınlaşdı və ay parçalandı. Əgər onlar bir möcüzə görsələr üz döndərib, bu uzun müddət davam edən bir sehirdir deyərlər. Onlar təkzib etdilər və öz nəfslərinin istəklərinə uydular. Halbuki hər bir iş qərarlaşdırılmışdır. Hədislərdə ayın yarılması hadisəsinin Məkkədə baş verdiyi bildirilir. Həmçinin bu möcüzənin Məkkəlilərin şəxsən Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən istəmələrindən sonra olduğu da xəbər verilir.
Buxari və Müslim Ənəs radiyallahu anhdan belə nəql etmişlər. Dedi ki, Məkkəlilər Rəsulullahdan bir möcüzə göstərməsini istədilər. Bundan sonra Rəsulullah ayın iki yerə bölünməsini göstərdi. Verilən məlumatlara görə, ayın bir hissəsi Hira dağının bir tərəfində, digəri isə dağın o biri tərəfində görülmüş, sonradan yenə də birləşmişdir. Ayın iki yerə ayrıldığını öz gözləri ilə görəndən sonra belə, böyük bir möcüzə qarşısında deməyə söz tapmayan müşriklər, bu dəfə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin onlara seyr etdiyi kimi iftiralar atmışdılar. Quranda hansı möcüzəni görmələrindən asılı olmayaraq, iman gətirməyənlərin bu xüsusiyyətləri belə bildirilmişdir. Əgər onlara göydən bir qapı açsaq və onunla durmadan yuxarı dırmaşsalar yenə də gözümüz bağlanmış, biz sehirlənmişik deyərlər. Bütün bu məlumatlar bir daha göstərir ki, Allah mübarək elçisi Həzrəti Muhammed sallallahu aleyhi və səlləmi bütün insanlardan üstün yaratmış, ona sonuncu haqq kitab olan Quranı vəhy etmiş, ona insanların qəlblərini yumşaldacaq və iman gətirmələrinə səbəb olacaq möcüzələr vermişdir. Ayın yarılması da bu möcüzələrdən biridir. Yaddan çıxarmamaq lazımdır ki, kainatdakı bütün digər varlıqlar və cisimlər kimi, Rəbbimizin qüdrətində olan ay, Allah istəyərsə istənilən formada da olar. Quranda bildirildiyi kimi, bir şeyin baş verməsi üçün Allahın sadəcə ol deməsi kifayətdir. Bir şeyi istədiyi zaman, Allahın buyurduğu ona ancaq ol deməkdir. O da dərhal olar. Rəsulullah Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin səhabələrinə göstərdiyi möcüzələrdən biri də müqəddəs Peyğəmbərimizin dualarının qəbul olunmasıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin səmimi dualarına Rəbbimiz qarşılıq vermiş, bu səbəbdən də səhabələr və ətrafında olan insanlar müxtəlif möcüzələrin şahidi olmuşdular. Məsələn, Peyğəmbərimizin yağış və bərəkət üçün etdiyi dualara Rəbbimizin cavab verməsi hədislərdə təfsilatlı şəkildə bildirilmişdir. Buxari və Müslimin Ənəs radiyallahu anhdan nəql etdikləri bir hədis belədir. Rəsulullah sallallahu aleyhi və səlləmin zamanında bir quraqlıqla üz-üzə qaldıq. Allah Rəsulu sallallahu aleyhi və səlləm minbərdə olduqda bir bədəvi gəlib belə dedi. Ey Allahın Rəsulu, mallarımız məhv oldu. Uşaqlarımız az qaldı. Nə olar bizim üçün Allaha dua et. Bundan sonra Rəsulullah sallallahu aleyhi və səlləm mübarək əllərini yuxarı qaldırdı. Göy üzündə heç bir bulud görmürdük. Nəfsim əlində olan Allaha and olsun ki, əllərini aşağı indirdiyi anda dağlara bənzər buludlar gəldi. Minbərdən aşağı enməmiş, mübarək saqqalından suyun töküldüyünü gördük. O gün gözəl bir yağış yağdı. Növbəti gün və ondan sonraki gün də yağdı. Hədislərdə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin möminlərin sağlamlıqlarına, təhlükəsizliklərindən diqqət yetirmələri və imanları ilə bağlı çox tövsiyələr etdiyi, onlara şəfqət və mərhəmətlə yanaşdığı bildirilir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm möminləri olan bu sevgisi və hədsiz bağlılığın nəticələrindən biri olaraq səhabələri üçün bir çox məsələlərdə Allaha dua etmişdir. Onun duaları Allahın izni ilə həmişə bütün səhabələr üçün böyük şəfa və bərəkət mənbəyi olmuşdur. Hədislərdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin səhabələrin çox yaşamaları üçün dua etdiyi və bu dualarının qəbul edildiyi xəbər verilir. Rəsulullah Urva Əl-Bariqi üçün dua etmişdi. O ticarətdə elə həddə gəldi ki, bir torpaq alsa, hətta onda da uğur qazanacağına inanırdı. Başqa bir səhabənin başını sığallamış, Allahım bunu gözəlləşdir və gözəlliyini daimiyyət şəklində dua etmiş, bu səhabənin üzü həyatının sonuna qədər gənc və gözəl qalmışdır.
Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin duaları möminlər üçün bərəkət, şəfa, təmkinlik və rahatlığa səbəb olmuşdur. Allah Quranda Rəsulullah sallallahu aleyhi və səlləmin möminlər üçün etdiyi dualarla bağlı belə buyurur. Onlardan ötürü dua et, çünki sənin duan onlar üçün bir arxayınçılıqdır, rahatlıqdır. Allah eşidəndir, biləndir. Bu filmdə Allahın üstün əxlaqı, dərin imanı, hər davranışı və sözü ilə insanlara nümunə göndərdiyi mübarək Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin möcüzələrinin bir hissəsini qeyd etdik. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm təhlükəli və müşrik qövmün arasında həm dini təbliğ etmiş, həm iman gətirərək ona tabi olanlara təlim vermiş, həm də iman gətirməyənlərlə çətin mübarizə aparmışdır. İman gətirməyənlərin böyükləri isə Allahın elçisini öldürmək üçün planlar qurmuş, hilələr hazırlamışlar. Lakin əleyhində qurulan bu qədər hilələrə baxmayaraq, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm heç bir zərər görmədən möcüzəli şəkildə mübarizəsini davam etdirmişdir. Həmçinin Allah Rəsulu sallallahu aleyhi və səlləm Allahın icazəsi ilə bir çox məsələdə heç kimin bilmədiyi qeyb biliklərini bilmiş və 1400 il sonra baş verəcək hadisələri sanki həmin dövrü görmüş insan kimi təfsilatlı şəkildə bəhs etmişdir. Allahın Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi möcüzəli olaraq qoruması və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə verilən qeybi bilikləri ikinci filmimizdə daha təfsilatla qeyd edəcəyik. Unutmamaq lazımdır ki, Rəbbimizin Peyğəmbərimizə göstərdiyi möcüzələrin hər biri Allahın arzusu ilə Allahın istədiyi formada və zamanda səbəblərə bağlı olmadan yaradılmışdır. Hər bir möcüzə Allahın ol əmri ilə və Allahın dilədiyi şəkildə baş verir. Bu möcüzələrin hər biri iman gətirənlərin imanlarını daha da artıran böyük müjdələrdir. Onların hekayətlərində ağıl sahibləri üçün sözsüz ki, bir ibrət vardır. Bu Quran uydurma bir söz deyildir. Ancaq özündən əvvəlkilərin təsdiqi hər bir şeyin müfəssəl izahıdır. O, iman gətirən bir tayfa üçün hidayət və mərhəmətdir.